Belə bir sualımız vardı. Bu sual ətrafında baxaq. Bəzi uşaqları bu çox qarışıqlığa salır. 2 dənə variantı, bir bu, bir də ki bu variant haqqında danışacağam mən çox. Digərlərini isə deyək, keçək ki, qaranlıq qalmasın. Bizə deyək ki, hansı bənddə bir-biri ilə münasibətdə antonim olan sözlər işlənməmişdir. Pis yaxşı nəyim var? Demək malındır. Pis yaxşı bir-biri ilə münasibətdə antonimdir. Ajetdir. Mənbə çayın başlanğıc hissəsi, mənsəb isə onun başqa bir çaya və ya dənizə töküldü, yəni sonu deyək. Bura antonimdir bir-birinə münasibətdə. Bayram qabağı qonaqların bir qismini ötürürdülər, bəzilərini isə qarşılardılar. Ötürmək və qarşılamaq bir-birinin antonimidir. Qürbət və vətən. Uşaqlar bəzən deyirlər ki, qürbət nədir? Qürbət sifət kimi götürürlər. Baxın, bir cümlə deyək. Deyirəm ki, bura qürbətdir. Demirəm ki, bura necədir? Bura haradır? Mənim yaşadığım yer qürbətdir. Necədir demirəm, haradır deyirəm, haradır sualını verirəm. Yəni isimdir, vətən, hara, bu da isimdir. Bunlar da bir-birinə münasibətdə antonim olurlar. İndi gəlin bura baxaq. Bəzən uşaqlar axtarır, gözucu axtarır. Çalışın ümumiyyətlə artıq cümlələrin heç birini gözucu axtarmayın. Cümlələri bütöv oxuyun. Çünki sizə verdiyini siz bilirsiniz nə axtarırsınız. Amma cümlədə o mənada işlənməz. Ona görə cümlələr bütöv oxunsun ki, dəqiq məna ortaya çıxsın. Rütubətli və quruya baxırlar. Deyirlər ki, rütubətli ilə quru demək olar ki, bir-birindən antonimdir. İndi gəlin cümləyə baxaq. Zirzəmi rütubətli olduğu üçün nə var? Rütubətli olmaq. Çünki feillərin bir xüsusiyyəti vardır ki, ol, et və bil feillərindən qabaq isim, sifət, bir də bir şey işlənir. Və iş burasındadır ki, bu isim və sifətlərin də özünün axı antonimi, sinonimi, hər nəysə vardı. Rütubətli və quru. Amma biz nə demişik? Sinonimdirsə, antonimdirsə, bunlar mütləq eyni nitq hissəsi olmalıdır məna tayları. Rütubətli olmaq feildir, quru isə sifətdir. Deməli, onun üçün B variantı olmaz. Yəni, bizim götürəcəyimiz variant budur. Bizə deyir ki, antonim işlənməsin. Bəli, antonim deyil. Rütubətli olmaq bir yerdə mürəkkəb feildir, quru isə sifət.